Nədən xanım? Haham. Nədir? Bəli. Sən Ərcanlıda asqırırdın, xəstə idin. Hamı məraq edir səni, deyir Mədənə necədir? Yaxşıyam. Mamam novamin verdi, keş-keşdi. Gözün aydın şalvarı da apardım, qaytardım. Çox gözəl. Çox sevindim. O nə deyir bir ip kapab. İp kapab. Hə. Kimisi yaparım. Aş o neydi? Çıxat. Neynin bütün şalvarlar elə idi də. Mən nətər eləyim. Nə qədər axtardıq gördün yox idi. Başqa mı? Başqa yerə gedərdik də. Emin o çıxıq yerdən almaq idi. O çıxıq deyir ki, modası elədi. Başımıza moda çıxıb bir də. Düz deyirsən. Hə, mən Məşədə qızıyam, hə? Aha. Mənə cığ şey olmaz. Olmaz. Yox.